Azərbaycan xalq musiqisinin əsasını təşkil edən muğam şifahi ənənəli klassik musiqi janrıdır. Muğamların yaranması ilə bağlı müxtəlif fikirlər mövcud olsa da, konkret olaraq hansının doğru olduğunu demək çətindir. Tarixi mənbələrdə göstərilir ki, orta əsrlərdə şərq xalqlarının musiqisində 12 klassik muğam və 6 avaz mövcud olmuşdur. Zaman keçdikcə, ictimai-siyasi proseslərin gedişatı bu muğamların dəyişikliyə uğramasına və nəticə itibarilə klassik şərq muğamlarının əsasında hər xalqın öz musiqisində yeni muğam şöbələrinin və avazların yaranmasına səbəb olmuşdur. Muğam sözü türk, ərəb, fars dillərində işlənən məqam sözündən yaranmışdır. Məqam sözü məkan, yer anlamı ilə yanaşı, həm də simli alətlərdə pərdə mənasını verir. Hər muğamın da əsas notu, yəni tonikası alətin bir pərdəsində olduğu üçün məqam və muğam sözlərini sinonim kimi işlətmək tam yerinə düşür. Müasir dövrdə Azərbaycan musiqisində muğamlar janr etibarilə 3 əsas növə bölünür. Əsas muğamlar, yəni iri həcmli dəstgahlar, onlardan yaranan kiçik və orta həcmli dəstgahlar və zərb muğamlar. Rast, Şur, Seca, Çahargah, Bayatı Şiraz, Şüşlər, Humayun muğam dəstgahları müvafiq olaraq eyni adlı ladlara əsaslanaraq musiqimizdə muğam janrının əsasını təşkil edirlər. Əsas muğam dəstgahları ilə yanaşı, bu muğamların əsasında yaranan digər kiçik və orta həcmli muğam dəstgahları da mövcuddur. Bunlar rast muğam ailəsinə daxil olan Mahur Hindi, Bayatı Qacar, Orta Mahur, Qatar, Şur ailəsinə daxil olan Rahab, Şahnaz, Bayatı Kürd, Secah ailəsinə məxsus Xarış Secah və Mirzə Hüseyn Secahı muğam dəstgahlarıdır. Klassik muğam janrının digər növünü zərb muğamlar təşkil edir. Onlar da lad etibarilə 7 əsas muğama əsaslanır və həmin muğamın melodik çalarlarını özündə ehtiva edirlər. Zərb muğamlar müəyyən metroritmik ölçüdə oxunur, ifaçıdan güclü texnika və yüksək tessituralı aydın səs tələb edir. Hazırda muğam tədrisi proqramında onların sayı 10-dur. Arazbarı, Osmanlı, Simai Şəms, Heyratı, Mənsuriyə, Ovşarı, Heydəri, Qarabağ şikəstəsi, Kəsmə şikəstə və Şirvan şikəstəsi. Klassik muğamlarımız ifa xüsusiyyətlərinə görə instrumental və vokal instrumental formada ifa olunur. İnstrumental formada alət ifaçısı hər hansı bir muğamı seçərək onu balaban alətinin müşayiəti yaxud müşayiətsiz formada solo şəkildə ifa edir. Vokal instrumental formada isə muğamı xanəndə ifaçı tar və kamança alətlərinin müşayiəti ilə ifa edir. Xanəndə tar və kaman ifaçısı birlikdə klassik muğam üçlüyü adlanır. Müasir dövrdə təsnif, dəramət, rəng və dirincilərdə, eləcə də xanəndə müşayiətində səslənmənin daha rəngarəng olması üçün ud, balaban, qanun və nağara kimi milli alətlər də muğam üçlüyünə əlavə olunur. Muğamlarımızın poetik mətnini adətən əruz vəznində yazılmış qəzəllər təşkil edir. Lakin bəzi hallarda heca vəznində olan qoşma, bayatı və digər şiir növlərindən də istifadə olunur. Poeziyanın muğamda rolu çox böyükdür. Təsadüfü deyil ki, Azərbaycan muğam sənətinin inkişafında 19-cu əsrdə Azərbaycanın Bakı, Qarabağ, Şamaxı, Gəncə, Naxçıvan və digər bölgələrində şair və musiqi xadimlərini təşkil etdikləri ədəbi musiqili məclislərin rolu danılmazdır. Məhz belə məclislərdə şairlər yeni yazdıqları qəzəl nümunələrini səsləndirər, məharətli xanəndələr isə muğamlarımız üzərində bu qəzəlləri ifa edərdilər. 19-cu əsrin böyük xanəndələri Cabbar Qaryağdıoğlu, İslam Abdullayev, Məşədi Məmməd Fərzəliyev, Keçəsoğlu Məhəmməd və digərləri el şənlikləri ilə yanaşı şeir muğam məclislərində də əsl sənət nümayiş etdirmişlər. Əsrin əvvəlləri mahiyyətcə Azərbaycan musiqisində yeni dövrün başlanğıcı kimi səciyyələndirilir. 1907-ci ildə dahi bəstəkar Üzeyir Hacıbəyli ilk dəfə Leyli və Məcnun operasını yazaraq muğam opera janrının əsasını qoyur. Bu, eyni zamanda muğamlarımızdan bəstəkar əsərlərində bilavasitə sitat şəklində istifadə olunmasının da ilk nümunəsi idi. Üzeyir bəydən sonra Müslüm Maqamayev, Zülfüqar Hacıbəyli, Cahangir Cahangirov, Şəfiqə Axundova, Vasif Adıgözəlov kimi bəstəkarlar da bu janrda səhnə əsərləri yazırlar.
Şükür ki məqsud etdik. İntizarım qalmadı. Əsrin ortalarında muğamlarımızdan simfonik əsərlərdə də istifadə edilməyə başlayır. 1948-ci ildə böyük bəstəkar Fikrət Əmirov Şur simfonik muğamını yazaraq yeni janr olan simfonik muğam janrının əsasını qoyur. Əsər Fikrət Əmirova dünya şöhrəti gətirməklə yanaşı, həm də muğam tarixində yeni dövrün başlanğıcı olur. Sonrakı illərdə bu janrda Dahi Niyazi Rast, Süleyman Ələsgərov Bayatışıra simfonik muğamlarını yazır. Onlardan əlavə, janra digər bəstəkarlar da müraciət edirlər. Azərbaycan dövlətinin dəstəyi ilə muğamı sürətlə inkişaf edir. Bir əsrdən artıqdır ki, Azərbaycan muğamı musiqi məktəbləri, texnikumlar və milli konservatoriyada ustad sənətkarlar tərəfindən layiqincə tədris olunur. Muğam sənətinə gənclərlə yanaşı azyaşlı uşaqlar da maraq göstərirlər. Heydər Əliyev Fondunun dəstəyi ilə 2005-ci ildən mütəmadi olaraq keçirilən muğam televiziya müsabiqələri ustad sənətkarlardan xeyir dua alaraq sənətə gələn gənclərə yeni sənət imkanları açır. İlk dəfə Üzeyir bəy Hacıbəylinin 120 illiyi münasibəti ilə 2005-ci ildə keçirilən müsabiqə 2007, 2011, 2013, 2015, 2017, 2019 və 2022-ci illərdə ard-arda 8 dəfə təşkil olunub. 2022-ci ilin may-avqust ayları arasında keçirilən sadəcə 8-ci müsabiqənin seçim mərhələsində Sərkar Uşaq Musiqi Məktəbinin şagirdi Əliyev Səlim də iştirak edir. Apreldə keçirilən hər iki seçim turunu uğurla adlayan Səlim Əliyev müsabiqənin final mərhələsinə vəsiqə alır. 5 avqust 2022-ci ildə müsabiqənin finalı ilk dəfə işğaldan azad olunmuş Şuşa şəhərində keçirilir. Həmin gün finalda iştirak edən Səlim Əliyev müsabiqənin diplomantı adını qazanır. Mükafatını almaq üçün səhnəyə Səlim Əliyev gəlir. Televiziya müsabiqəsi ilə yanaşı 2009-cu ildən etibarən ölkəmizdə Muğam Aləmi Beynəlxalq Muğam Festivalı da təşkil olunur. 2009, 2011, 2013, 2015, 2018 və 2023-cü illərdə ölkəmiz sadəcə 6 dəfə festivala ev sahibliyi edib. Festivalın keçirilməsində təbii ki, əsas məqsəd şərq xalqlarının musiqiçi və sənətsevərlərini bir araya gətirmək və Azərbaycanın zəngin mədəni irsini dünyaya təqdim etməkdir. Festivalın keçirildiyi bir həftə ərzində beynəlxalq muğam müsabiqəsi, elmi simpozium, bir-birindən maraqlı konsert və musiqili tamaşalar keçirilir və festival sənətsevərlər üçün əsl bayrama çevrilir. Şükürlər olsun ki, son 3 ildə muğamımızın sədası dünya səhnələri ilə yanaşı, 30 illik fasilədən sonra musiqi beşiyimiz olan Qarabağdan gəlir. Bülbül, Cabbar, Seyid, Xan kimi nəhəng sənətkarlar yetirmiş torpaq doğma musiqilərlə, ana laylamız olan muğamla övnəklənir. Qarabağın muğamsız, muğamı da Qarabağsız təsəvvür etmək mümkünsüzdür. Bugün hər bir Azərbaycanlı kimi biz də arzu edir və inanırıq ki, bundan sonra Şuşadan, Xankəndidən, Laçından, Ağdamdan və onların timsalında bütöv Qarabağdan hər zaman güllə səsi yox, muğam səsi eşidiləcək. Məşhur şəstədə deyildiyi kimi, axşam üstü qoy Şuşadan, havalansın xanın səsi, Qarabağın şişə səsi.